bir marka məhsuluyla makyaj zamanı. Nəmləndirici, həm ışıltı verəcək, o sağlam görüntü axtarırsınızsa. Və mənim sevimli Tonalin. Qızlar, Tonalinin örtücülüyünə baxın. Ən çox sevdiyim konsileridir ki, göz altında putur-putur qalmır. Konturlama və təbii ki də rumyana, bronzer. Bronzerun rəngi möhtəşəmdir bu arada da və ten tonlarına baxın, superdir. Highlighterın ışıltısı göz önündə, karandaşı və pamadası və ən çox sevdiyim lineridir ki, suya davamlıdır, qətiyyən gözdən axmır və təbii ki də transparan pudra. Qızlar, transparan pudranın bir də ən gözəl yanını deyim sizə, sabitləmə spreyi ilə sabitləyirsiniz, o qədər gözəl şəkildə qalır və pütürlaşmır. Və tuşda olan effektə baxın. Və son bir marka məhsuluyla Opşi makyaj sizcə necədir?